O İbn Sirin ta haqqında eşitmişsiniz də yuxu yozmada Həzrət Yusuf təki məşhurdur. Həzrət Yusuf peyğəmbər hətta bildiyimiz kimi hansı hadisədən sonra neçə ecazı vardı, möcüzəsi vardı Həzrəti Yusufin? Bir möcüzəsi də yuxu yozması idi. Görərsən, el arasında hətta zərbi məsəl olub. Qədimdə o yaşlı nəsil daha çox işlədərdi. Biri yuxu görəndə, yuxusunu danışmaq istəyəndə deyərdilər, Yusuf Peyğəmbər özü xeyr eləsin, ya xeyrə yozsun. Belə bir deyim vardı dilimizdə, gəzərdi. Hətta elə o türmədə olarkən, o bir nəfər Saqi Məlik ki, onun yanında idi, Əziz Misirin saqisi, su verəni, su süzəni, onun yanında idi. O çıxanda ona dedi ki, uzkurni ində Məlikun Muqtadir. Sən ki, buradan çıxdın, çıxandan sonra sən gedəsən o sultanın, padişahın yanına, onun yanında məni xatırlat. Deyinən, orada bir yaxşı yuxu yozan var, bir nəfər günahsız yatan var. Hətta filmində belə yəqin baxanlar, tarixini, Qur'an oxuyanlar bilərlər. Bu sözü ki, Həzrəti Yusuf dedi, bir anlıq peşmançılıq hissi keçirdi. Dedi, mən Allahı qoyub niyə məli ki, əzizi Misrə sıxınnam? Bütün qüdrət, hikmət sahibi olan Allahdırsa, əleykumussalam, mən niyə görə o azadlığa çıxmağımı Allahdan diləmədim, Allahdan gözləmədim ki, mən bu Saqi Məlikə dedim, uzkurni ində Məlikun Muqtadir. Məni o qüdrətli padişahın, sultanın yanında xatırlat, ad apar ki, zindanda, həbsxanada belə birisi var. Məsumlarımızdan da hədis. Həzrət Yusufin bu kəlməsinə görə 7 il əlavə olaraq Allah mütəala onu həbsxanada saxladı. 7 il o Saqi Məlikin yadına düşmədi. Məlikə sultana desin ki, bir nəfər zindanda var. Bir söz 7 il həbsxanada, zindanda qalmasına səbəb. Amma biz günlər ərzi nələr deyirik, nələr danışırıq, hansı ifadələri, bu ağızla həm Allah deyinən, həm məsulları səsləyinən, həm də elə cahilin cahili işlətdiyi ifadəni işlət. Və sonda səndən cahilin nadanın nə fərq oldu? Axı insan ibadət anında bilinməz, günah anında görüb qəzəbi saxlaya bilirsən, qəzəbi səbrə çevirə bilirsən, insan doğrudan da günah anında. Bu hikmətdir. Həzrət Yusuf Peyğəmbərə hədislərdə varmış. O Züleyxadan ki, qaçdı, naməhrəmdən ki, özünü qorudu, yuxu yozmanı ecaz olaraq, möcüzə olaraq Allah onun qarşılığı olaraq Həzrət Yusuf Peyğəmbərə verdi. Bu sirridir və bunu ustadlarımız, dahi şəxsiyyətlər soruşub ki, naməhrəmdən özünü qoruyan insana Allah yuxu yozma təbirini, yuxunun təbirini ona mükafat olaraq verər. Hər əməlin bir mükafatı var. Naməhrəmdən özünü qoruyan cavan insana Allah yuxu yozma mükafatını mütləqdir ki, verər. İbn Sirin o cavanlardan olub. Elə bir şəxsiyyət olub ki, belə savadı olmayıb, dərs oxumayıb. Amma dünya alimlərinə, dahilərinə 70-ə yaxın yuxu ilə bağlı sirri verib. Dərs oxumayıb, məktəb oxumayıb, savadı yox. Amma bir hadisə ki, başına gəlib günahdan özünü qorumaqla bağlı, onun mükafatı olaraq Allah İbn Sirinə yuxu yozma, hətta yuxunun sirlərinə belə agah olmaq, vaqif olmaq mükafatını ona bəxş edib. İbn Sirin bazarda bir nəfər parça satanın, bəzzaz deyərlər, bəzzaz ərəblər, bir parça satanın şagirdi idi. Onun əlinin altında o göstəriş verərdi, bu qədər kəs, buradan kəs, belə kəs. Deyir, günlərin bir günüsü bir xanım gəlir bazara parça almağa. Parçanı alır və qərar olur ki, bu gedə evdə bunu ölçə, biçə, tikə, ustadı ta İbn Sirin şagirdi deyə yollayır bu xanımla.
Deyir, ünvanı alır, get, ünvana yollayarıq. Deyir, İbn-i Sirin cavan vaxtları evə daxil olduqda, evə girdikdə əcib bir mənzərənin şahidi olur. Bu pərdəni mi, o parçanı mı tikib, biçib, yer-beyir etmə əvəzinə məlum olur ki, bu xanımın niyyəti başqaymış. İbn-i Sirinlə xilaf-ı şəhər, xoşa gəlməyən, şəriət bəyənməyən bir iş görmək istir. İbn-i Sirin anlır ki, bu içər girəcək qapını bağlır, bilir hadisə başqadır. Bir rahat bir şəkildə gərək bu imtihandan, sınardan çıxsın. Xanıma söyləyir ki, mən fikrimi bildim, mən də sənlə razıyam, amma öz ehtiyacımı ödəmək üçün bir təharətxanaya, ayaq yoluna gedəm və sonra gələm. Möhlət alır çıxa, ayaq yoluna getdikdə üzr istərəm ifadəmlə, öz nəcasəti ilə təpədən dırnağa, başdan ayağa özünü o nəcasəti ilə bulaşdırır. Bax, bir cavan, günah üçün hər şey hazır, şərait əlverişli, amma günah eləməsin deyə zahiri görkəmini öz nəcasəti ilə bulaşdırır. Çölə çıxdıqda xanım bunu görür, bunun bu kəsafətli, çirkablı halını görəndə bunu evdən kənarlaşdırır, çıxardır, qoyulur. Deyir, bu elə ki, küçüyə çıxır, küçüyə çıxacaq həmin, elə bir halda düşür səcdiyə. Deyir, Allahım, düzdür mənim üstüm nəcasətli, kəsafətli, çirkin, bulaşıq. Mən zahiri görkəmimi bulaşdırdım ki, qəlbim günah zülmətinə qərq olmasın. Mənim ruhum, axı, günaha meyil, günaha meyil. İnsanın cismidir, ruhla cismin mübarizəsidir, savaşıdır, dalaşıdır, vuruşuqudur bu mübarizə. Orada öz cismini murdarlaması ilə, nəcasət etməsi ilə, amma Allah onun qəlbinə bir nuraniyyət bəxş elədi. O da zahiri çirkinlik ola bilər insanda, amma insanın daxili aləminin, ruhani aləminin, ruhun saflığı doğrudan insanın ucalışı və yüksəlişidir. Yazırlar İbn-i Sirin öz həyat sərgüzəşdəsində nəql edir. Deyir, elə ki, mən gəldim dükana, paltarımı, üstümü təmizlədim. O andan qəlbimdə mən bir nuraniyyət hiss elədim, bir dəyişiklik hiss elədim. Və ondan bir neçə gün sonra və mənə agah oldu, bildim ki, bu yuxu, yozması mənə o günahdan özümü qorumaqla, o günah ki, düşmüşdü əlverişli imkanları mən özümdən uzaqlaşdıraraq, mən bu məqama, Allahın bu mükafatına layiq oldum. Odur ki, əzizlər, büsbütün indiki dövrümüzdə fəsad hətta evlərimizə belə daxil olduğu bir vaxtda çalışmalıyıq özümüzü, tabiçiliyimizdə olan, himayəmizdə olan, ərkimiz çatan insanları günahdan uzaqlaşdıraq.